Günlərlə, həftənin günlərlə bağlı bir sualdır. Deyir, əgər dünən yox, daha əvvəlki gün yox, daha əvvəlki gün çərşənbə idisə, yəni üçüncü gün idisə, sabah yox, biri gün az gün olacaq. Yəni, oxuyanda adam çaşır, yəqin ki, mən bunu belə bir sxem quraraq, çox rahatlığını hədə bilərəm. Baxın, əgər bu günü mən işarə eləsəm x-la, hər hansı bir gündə, ondan əvvəlki gün x çıx 1, ondan əvvəlki gün x çıx 2, ondan əvvəlki gün x çıx 3 olarmı? Olar. Yəni, 3 gün əvvələ gedirəm. Nədirsə. 3 gün əvvəldə əgər 3-cü gündürsə, onda bu gün hansı gündür? 3-cü gündən 3 gün sonra gün sayılır da, elə bil ki, baxın, 3 gün əvvələ gelmişəmsə, 3-cü günə gəlib düşübsə, 3 gün sonranı tapmaq istəyirəm də, mən bu günü tapmaq üçün. 3 gün sonra nə olacaq? Onda çərşənbə olacaq. Daha doğrusu, şənbə olacaq. Olacaq şənbə gün. 6-cı gün. Hə. Və ondan da 2 gün sonra gedməliyəm axı. Sabah yox deyir, 1-i gün. Şənbədən 2 gün sonra nə olacaq? Gələcək bazar, deyək. Sonra gələcək bazar ertəsi. Sonra gələcək bazar ertəsi. Sən demə, bizdən bazar ertəsini soruşur. Buranı soruşur bizdən. Məsələn, cavabımız olacaq bazar ertəsi. A variantı. Bir də deyim. Deməli, mən bu günü əgər x-nə işarə edirəmsə, 3 gün da arxaya gedirəmsə, deməli 3 gün arxaya gedirəm, çərşənbə gününə düşürsə, 3 gündə çərşənbə günündən qabağa gəlməliyəm də bu günə gəlmək üçün. Axı geriyə gəlmişəm. Çərşənbə günü, sonra nəm cümə axşamı, cümə, gəlmişəm şənbəyə. Bir-bir saysam da. Və yaxud da birbaşa üçüncüsünə üç gəlirəm, şənbəyə gəlmişir. Üçüncü gün üzərinə. Şənbənin üzərinə iki gün gələndən sonra gəlir, bazar vaxtında keçəndə birinci gün. Cavab olacaq A variantı.